dedim, bax, həll eləyəcəm onu. Yox, sən narahat olma, mən mütləq onu həll eləyəcəm. Flora, yaxşı. Flora, Flora. Görüşərik. Hə, saatın qalıb. Ay, çox sağ ol. Sağ ol. Aha, bugün görüşmək istəyirsən? Hə, yaxşı, yaxşı. Hə, qızlar, axşam görüşürük də, hə, kinoteatrda? Mənim ümidlə görüşüm var axşam. Babasın? Kamrana söz vermişim. Yaxşı da, qızlar. Qəşəng film gəlir, mən baxmaq istəyirəm. Ay, dedə, bir dəfə vaxt tapıram ki, kinoteatra gedim, kinoya baxım, siz də belə eləyirsiniz. Nə olar, gedək də, romantik film deyə özü də, qızlar. Tək getməyim, nə olar, gedək də. Niyə gülürsün? Sən romantika. Sən? Yaxşı da, bəsdir də, nə olar, tək getməyim. Çox maraqlı filmdə, nə olar, gedək də, qızlar. Yaxşı da, mən tək qoymuyum. Saat neçədə? Saat 7-də Nizam kinoteatrında. Gedək də, nə olar. Yaxşı. There's nothing more to hear you knocking at my door. 'Cause if I could see your face once more, I could die a happy man, I'm sure. When you said your last goodbye, died a little bit inside. I lay in tears in bed all night, alone without you by my side. But if you loved me, why'd you leave me? Take my body. Bir dəqiqə, özür istəyirəm. Alın diqqəti məndə olsun. Salam. Əvvəla, belə gözəl, romantik gününüzün bir neçə saniyəsini aldığım üçün hamınızdan özür istəyirəm. Amma icazənizlə, sizlə birlikdə bir məsələni bölüşmək istəyirəm. Adım Hamletdir, 31 yaşım var. Bilirəm, bəlkə də deyəcəksiniz ki,
bunu özünü təqdim eləyir. Maraqlı olmaya bilər, amma desəz ki, bu özünü niyə təqdim edir, niyə tanıdır? Cavabım var. Çünki subayam. Nə boş-boş danışıb vaxtımızı alırsan? Mən bu yaşıma qədər belə davam eləməkdən bezmişəm. Bu nə danışır, ey? Biz gəlmişik bura romantik filmə baxmağa. Bu da elə boş-boş danışır. Mühafizəçiləri çağırın oradan. Mühafizəçilər! Mən bura tək gəlmişəm. Və belə bir gözəl romantik filmə baxmaq üçün solumda kimsə olmalı idi, düzdür? Amma yoxdur. Yaxşı, bir də özüm gedirəm, özüm gedirəm. Və son sözümü demək istəyirəm. Əgər burdan hansı xanım mənlə birlikdə çıxmaq istəyirsə, giriş qapısında gözləyirəm. Mən sizin çıxışınızdan çox təsirləndim və demək istəyirəm ki... Stop, stop, Snyata! Поздравляю. Молодец, хорошо получилось. Поздравляю. Elə bil dejavu, həyat təkrarlanır. Saatlar uçur, sanki həyəcanlanır. Gəl səninlə saxlayaq zamanı. Buraxmayaq eşqin bu anını. Gəldin həyatıma nağıllarda. Çıxıb gedən adamlardan sevgim gözəl bütün xəyallardan.